Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklərlə ASTV xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqlarına nəzər salaq. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken Prezident İlham Əliyevə zəng etdi. İşğaldan azad edilmiş ərazilərin 80%-i hələ də minalardan təmizlənməyib. Mina təhlükəsi ilə mübarizə Bakıda keçirilən beynəlxalq konfransda müzakirə olunur. Qarabağda ali təhsil ənənəsi bərpa olunur. Xankəndi şəhərində Qarabağ Universiteti yaradılır. Heykəllər Böyük Britaniya ilə Yunanistan arasında gərginliyə səbəb oldu. Baş nazirlərin görüşü son anda ləğv edildi. İsrail-Həmas arasında ateşkəsin uzadılması şərtləri açıqlandı. Bu dəfə İran ateşkəsə çağırış etdi. Ölkə ərazisində hava kəskin dəyişdi. Bölgələrdə vəziyyət necədir? Son məlumatlar birbaşa bağlantılarda. İndi isə ətraflı. Prezidentin mətbuat xidmətinin məlumatını təqdim edirik. Noyabrın 27-sində Amerika Birləşmiş Ştatları dövlət katibi Anthony Blinken Prezident İlham Əliyevə zəng edib. Telefon söhbəti zamanı Prezident İlham Əliyev qeyd edib ki, Birləşmiş Ştatlar tərəfindən Azərbaycanla bağlı son bəyanatlar və atılan addımlar Azərbaycan-Amerika Birləşmiş Ştatları münasibətlərinə ciddi zərər vurub. Dövlətimizin başçısı 2023-cü il noyabrın 15-də Birləşmiş Ştatlar dövlət katibinin köməkçisi James O'Brien'ın nümayəndə Palatasının Xarici İşlər Komitəsinin Avropa üzrə Alt Komitəsinin dinləmələrində ölkəmizlə bağlı səsləndirdiyi fikirlərin qərəzli olduğunu, həqiqəti əks etdirmədiyini və Azərbaycan tərəfindən rədd edildiyini bildirib. Azərbaycan tərəfinin Birləşmiş Ştatların Azərbaycana münasibətdə yüksək səviyyəli iki tərəfli görüş və təmasları təxirə salması və iki tərəfli münasibətlərimizdə əvvəlki kimi ola bilməz bəyanatını nəzərə aldığı, bunu adekvat cavablandırdığı vurğulanıb. Prezident İlham Əliyev, Azərbaycan Xarici İşlər Nazirliyinin noyabrın 16-sında bununla əlaqədar açıqlama verdiyini, Azərbaycan tərəfinin də öz növbəsində Birləşmiş Ştatlardan olan yüksək səviyyəli səfərləri ləğv etdiyini xatırladıb. Dövlət katibi Blinken münasibətlərin normallaşdırılması məqsədi ilə dekabrda Birləşmiş Ştatlar dövlət katibinin köməkçisi James O'Brien'ın Azərbaycana səfərinə icazə verilməsini xahiş edib. Prezident İlham Əliyev həmin təkliflə bir şərtlə razılaşıb ki, bu səfərdən sonra Azərbaycanın yüksək səviyyəli rəsmilərinin Birləşmiş Ştatlara səfərlərinə qoyulan əsassız qadağa aradan qaldırılsın. Dövlət katibi Blinken bunu qəbul edib. Bununla yanaşı qeyd olunub ki, sülh müqaviləsinin mətni ilə bağlı Azərbaycan tərəfinin 2023-cü il sentyabrın 11-də Ermənistana təqdim etdiyi təkliflər Ermənistan tərəfindən noyabrın 21-də cavablandırılıb. Beləliklə, Ermənistan öz cavabını 70 gün gecikdirib. 70 günlük gecikdirmə bir daha nümayiş etdirir ki, Ermənistan sülh müqaviləsinin mətnindən danışıqlar prosesini uzatmaq üçün bəhanə kimi istifadə edir. Danışıqlar zamanı tərəflər həmçinin noyabrın 30-da Azərbaycan-Ermənistan şərti sərhədində keçiriləcək dövlət sərhədinin delimitasiyası üzrə komissiyaların növbəti görüşünə dair fikir mübadiləsi aparıblar. Xankəndidə Elm və Təhsil Nazirliyinin tabeliyində publik hüquqi şəxs kimi Qarabağ Universiteti yaradılacaq. Universitet regionun sosial-iqtisadi ehtiyaclarına uyğun yüksək ixtisaslı kadr tələbatını ödəməklə tarixən mövcud olan təhsil ənənələrini yaşadacaq. Qarabağ regionunda ilk ali təhsil ocağı 1969-cu ildə Azərbaycan Pedagoji İnstitutunun filialı kimi qurulub. 1973-cü ildən 1988-ci ilədək ali təhsil müəssisəsi kimi fəaliyyət göstərib. Ərazilərimizin işğal dövründə isə fəaliyyətini dayandırıb. Universitet şəhərdə yerləşən ali təhsil müəssisəsinin əsasında yaradılacaq və yataqxana binaları, idman meydançası, bütün zəruri digər infrastruktur obyektləri ilə təmin olunacaq. İşğaldan azad ərazilərin iqtisadi potensialı aparılan bərpa quruculuq işləri, eləcə də əmək bazarının tələbləri regionda yüksək ixtisaslı kadrların hazırlığını həyata keçirən ali təhsil müəssisəsinin təşkilini zəruri edib. Universitetin yaradılması ilə bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb.
Azərbaycanda 1991-ci ildən indiyə qədər 3460 nəfər mina qurbanı olub. Onlardan 357-si uşaqdır. Təkcə vətən müharibəsi bitəndən bugünə qədər azad edilən ərazilərdə 337 nəfər minaya düşüb. Rəqəmlər Ermənistan tərəfindən Azərbaycana qarşı həyata keçirdiyi mina terrorunun miqyasını aydın ifadə edir. Mina təhlükəsi ilə mübarizəni daha da gücləndirmək məqsədi ilə Bakıda daha bir beynəlxalq konferans keçirilir. Əməkdaşımız Nuray Mustafa bizimlə birbaşa bağlantıda mina təhlükəsi ilə mübarizə, innovasiyalar və qabaqçıl təcrübələr adlı ikinci beynəlxalq texniki konferansdan məlumatları çatdıracaq. Salam Nuray, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Azərbaycan qlobal miqyasda mina ilə ən çox çirkləndirilən ölkələr sırasındadır. Elə buna görə də məhz müharibənin qalıqlarını izləyən həmin ərazilərdən silmək üçün daima mübarizə aparır. Və bugün də elə görüntülərdən də görə bilərsiniz ki, konferans çərçivəsində xüsusilə də xarici mütəxəssislərə, beynəlxalq ekspertlərə Azərbaycanın mina ilə apardığı mübarizə. Xüsusilə də bilirsiniz ki, mina can almağa davam edir və ətraf mühitə, insanların həyatına böyük ziyan vurur. Konferans çərçivəsində iki gün davam edəcək konferans məqsədi ölkəmizin mövcud mina probleminin dünyaya çatdırılması, humanitar mina təmizləmə sahəsində qlobal innovativ həllərin, texnologiyaların nümayiş olması və bu sahədə beynəlxalq tərəfdaşlığın gücləndirilməsidir. Qeyd etmək istəyirəm ki, ikinci dəfə bu beynəlxalq konferans keçirilir və 100-dən yuxarı nümayəndə iştirak edir. Hökumət rəsmiləri, dövlət qurumları və ölkəmizdə akreditə olmuş diplomatik korpus nümayəndələri məhz bu tədbirdə iştirak edirlər. Bundan əvvəl isə məhz çıxışlarda da xüsusi olaraq ölkəmizin mina ilə apardığı mübarizə və hazırda həmin ərazilərdə gedən sürətli işlər haqqında ətraflı məlumat verildi və bununla yanaşı hazırda olduğumuz konferans çərçivəsində sərgi də nümayiş olunur xarici qonaqlara. Məhz həmin sərgidə də məhz qonaqlara ətraflı məlumat verilir. Həmin texnologiyaların iş prinsipi və həmin ərazilər, ümumiyyətlə işğaldan azad olunmuş ərazilərdə minaları, hərbi sursatlarla bağlı ətraflı məlumat verilir və qeyd etmək istəyirəm ki, məhz bu mina ilə bağlı mübarizədə innovativ həllər də öz sözünü deyir, belə deyək, və buna görə də texnikada nümayiş etdirilir. Hələlik bizim çatdıracaqlarımız buradan bundan ibarət idi. Buyurun, sözü yenidən sizə ötürürük. Təşəkkür edirəm Nuray ətraflı məlumat üçün. Davam edirik. İsrail-Həmas münaqişəsi ilə bağlı yenə də əsas gündəm atəşkəsin uzadılması, o cümlədən girov və məhbusların mübadiləsi ilə bağlıdır. Atəşkəs əvvəlki şərtlərlə daha iki gün davam edəcək. İran isə Həmas və İsrail arasında Qəzza zolağında daimi atəşkəsə çağırış edib. Tehranda keçirdiyi briefingdə İran Xarici İşlər Nazirliyinin sözçüsü Nasir Kənani Qəzzada münaqişəyə son qoyulmasını tələb edərək ölkəsinin atəşkəs razılaşmasının uzadılması üçün diplomatik səylərini vurğulayıb. Ümid edirik ki, bu müharibə başa çatacaq. Biz iştirak edən bütün tərəflərlə danışıqları və məsləhətləşmələri davam etdirdik. Bizim prezidentimiz və xarici işlər nazirimiz müxtəlif ölkələrin rəsmiləri və BMT ilə yüksək səviyyəli dialoqlar və məsləhətləşmələr aparıb və bu davam edəcək. Müvəqqəti atəşkəs razılaşması çərçivəsində girov məhbus mübadiləsi isə davam edir. İsrail Müdafiə Qüvvələri oktyabrın 7-sində Həmas silahlıları tərəfindən qaçırılmış daha 11 girovun ölkəyə qaytarıldığını açıqlayıb. Bildirilir ki, azadlığa çıxanlardan 9-u uşaqdır. Onlardan ən kiçiyi 3 yaşlı əkizlərdir. Azad edilən girovların vəziyyətinin stabil olduğu bildirilir. Qətər Xarici İşlər Nazirliyinin məlumatına görə, Həmasın girovluğundan azad edilən İsraillilər ikili vətəndaşlığı olanlardır. Onların arasında 3 Fransa, 2 Almanya və 6 Argentina vətəndaşı var. Qətər Xarici İşlər Nazirliyindən bildirilir ki, bunun müqabilində 33 fələstinli məhbus, o cümlədən 30 az yaşlı və 3 qadın İsrail həbsxanalarından azad edilib. İsrail hökuməti Həmasdan bugün azad ediləcək girovların siyahısını alıb. Bu barədə İsrail ordusunun radiosu baş nazirin ofisinə istinadən məlumat yayıb. Bildirilir ki, uzadılmış atəşkəsin ilk günündə daha 10 İsrailli girov azad ediləcək. İsrail hökuməti Həmas qruplaşmasının girovları azad etməsinə cavab olaraq, İsrail həbsxanalarından azad olunabiləcək fələstinlilərin siyahısına daha 50 ad əlavə etdiyini açıqlayıb.
Hökumət qısa açıqlamasında siyahıya əlavə edilənlərin hamısının qadın olduğunu bildirib. Qeyd edək ki, ötən gün İsrail və Həmas Qəzza zolağında ateşkəsi daha iki gün uzatmağa razılaşıb. Həmasın bəyanatında bildirilir ki, Qətər və Misirin vasitəçiliyi rolu sayəsində əvvəlki şərtlərlə ateşkəs razılaşmasına nail olmaq mümkün olub. İsrail hökuməti isə hələ ki məlumatı təsdiqləməyib. Xavər Əliyeva, Fərda Abbasova, ASTV Xəbər. Yaxın şərqdəki münaqişə yaxın saatlarda Brüsseldə başlayacaq NATO-ya üzv ölkələrin xarici işlər nazirlərinin görüşünün də əsas müzakirə mövzularından olacaq. İki günlük tədbirin Qərbi Balkan ölkələrindəki vəziyyət və Ukraynaya dəstək məsələləri də müzakirə olunacaq. Görüş çərçivəsində həmçinin NATO-Ukrayna Şurasının xarici işlər nazirləri səviyyəsində ilk toplantısı keçiriləcək. Ukraynada müharibə başlayandan Rusiya ordusunun indiyədək ən çox Avdiyevka istiqamətindəki döyüşlərdə itki verdiyi ehtimal edilir. Böyük Britaniya Müdafiə Nazirliyi Ukrayna Silahlı Qüvvələrinin məlumatlarına əsaslanaraq belə qənaətə gəlib. Bu ilin noyabrında Rusiya tərəfinin itkiləri günə orta hesabla 931 nəfər təşkil edib. Bundan əvvəl Rusiya ordusunun ən çox itki verdiyi ay 2023-cü ilin martı hesab olunurdu. Həmin vaxt Baxmut ətrafındakı döyüşlərdə Rusiyanın günə orta hesabla 776 canlı qüvvə itirdiyi bildirilmişdi. Böyük Britaniyanın baş naziri Rişi Sunak, Yunanistanlı həmkarı Kriakos Mitsotakis-lə bugünə planlaşdırılan görüşünü son anda ləğv edib. Yunanistan mətbuatının məlumatına görə buna Yunanistan hökumət başçısının Parfenon məbədinin Londonda saxlanılan heykəlləri ilə bağlı BBC-yə açıqlaması səbəb olub. Belə ki, Mitsotakis Britaniya muzeyində saxlanılan Parferon heykəllərinin Yunanistana məxsus olduğunu və uğurlandığını bildirib. Britaniyalı həmkarının atımından narahatlığını ifadə edən Yunanistanın baş naziri deyib ki, görüşdə Rişi Sunakla Parfenon məbədinin heykəllərinin qaytarılması məsələsini müzakirə etmək niyyətində olub. Mitsotakis Rişi Sunakın əvəzinə baş nazirin müavini ilə görüşməyə razı olmayıb. Qaradəniz akvatoriyasında fırtınalı hava davam edir. Rusiyanın sahil şəhərləri Soçi, Novorossiysk, Anapa, Tuapse, Kırım və Sevastopol güclü qasırğaya məruz qalıb. Hündürlüyü 4 metrə çatan dalğalar sahilə aşaraq çox mərtəbəli yaşayış binalarının olduğu ərazilərə dolub. Soçinin Lazarevski rayonunda 3 mərtəbəli bina uçub. Çökən evdə yaşayan insanlar binanı əvvəlcədən tərk edib. Moskva Adler qatarının sərnişinləri fırtınanın fəsadlarını əks etdirən dəhşətli kadrlar qeydə alıblar. Qatar dənizin dağıtdığı yolla hərəkət edib. Bəzi yerlərdə reyslər tamamilə sıradan çıxıb. Kırım və Sevastopolun sakinləri güclü fırtınanın nəticələrini əks etdirən fotolar çəkiblər. Fotoşəkillərdən birində qırmızı ordu əsgərinin abidəsi postamentinin tamamilə dağıldığı görünür. Meteoroloqlar fırtınanın pik nöqtəsinin hələ qarşıda olduğunu bildiriblər. Ölkəmizin ərazisində müşahidə edilən güclü külək isə Gəncədə fəsadlar törədib. Şah İsmail Xətai prospektində işıq dirəyi avtomobilin üzərinə aşıb. Hadisə vaxtı xəsarət alan olmayıb. Hava şəraitinin bölgədə törətdiyi fəsadlar barədə daha ətraflı hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı məlumat çatdıracaq. Hər vaxtınız xeyir Xaliq, hazırda vəziyyət necədir? Buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi, ötən gün ölkə ərazisində hökm sürən qeyri-sabit hava şəraiti qərb bölgəsində, xüsusilə də Gəncə şəhərində yağışın yağması, eləcə də güclü küləyin əsməsi bir sıra fəsadlara yol açmışdır. Belə ki, güclü küləy dünən axşam saatlarından etibarən başladı və bir neçə saat ərzində davam elədi ki, bunun da nəticəsi olaraq təxminən şəhər ərazisində 14 ağac, iri gövdəli ağacın aşması qeydə alındı.
alındı ve iki binanın dam örtüyündə fəsadlara yol açdı. Bir işıq dirəyi avtomobilin üzərinə açdı. Eləcə də təmir tikinti aparılan ərazilərdə mühafizə səddi çəkilmiş hissələr küləyin, güclü küləyin təsiri nəticəsində tamamilə sıradan çıxdı və axşam saatlarından başlayaraq şəhər təsərrüfatı üzrə əməkdaşlar baş vermiş təbiət hadisəsinin aradan qaldırılması istiqamətində tədbirləri həyata keçirdilər. Şükür Allaha ki, təbii fəlakət nəticəsində şəhər sakinləri arasında hər hansı bir bədən xəsarət alan və yaxud da dünyasını dəyişən olmadı. Ancaq güclü külək qeyd etdiyimiz kimi axşam saatlarında həm də bir neçə şəhərin, bir neçə ərazisində elektrik enerjisinin verilməsində də fasilələrə yol açdı. Qeyd edim ki, Gəncə ilə bərabər ətraf rayonlarda da güclü küləklə müşahidə olunan hava şəraiti hökm sürürdü ki, Goranboy, Samux, Daşkəsən, Gədəbəy, Şəmkir, Naftalan kimi şəhər və rayonlarımızda da güclü külək ciddi fəsadlara yol açmasa da yaşayış məntəqələrimizə elektrikin verilməsinə müəyyən fasilələrə yol açdı və belə deyək, külək ciddi şəkildə vətəndaşlarımıza məxsus olan kiçik təsərrüfatlarda kiçik fəsadlara yol açdı və hazırda qeyd etdiyimiz kimi Gəncədə hazırda baş vermiş təbiət hadisəsinin aradan qaldırılması istiqamətində işlər artıq başa çatmaq üzrədir və iri gövdəli ağacların yol açması, eləcə də yaşayış evlərinin üzərinə aşması ilə bağlı yaranan problem aradan qaldırılır və şəhərin yollarında nəqliyyat vasitələrinin intensivliyi tam şəkildə təmin olunmuşdur. Bizə nələ ki, bu qədər, buyurun, söz yenidən sizlədir. Təşəkkür edirəm, Xaliq. Qubanın Qırız və Xınalıq kəndlərinə, Xızının Altıağac qəsəbəsinə isə qar yağıb. Maraqlıdır ki, Quba və Qusarın rayon mərkəzlərində qar qeydə alınmayıb. Kəndlərdə qarla bağlı vəziyyət nə yerdədir, fəsadlar varmı? Bu haqda məlumatları əməkdaşımız Elnur Teymurov bizimlə birbaşa bağlantıda çatdıracaq. Hər vaxtınız xeyir, Elnur. Hazırda hava şəraiti necədir? Buyurun, eşidirik. Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi ötən gündən etibarən şimal bölgəsində hava şəraiti kəskin dəyişib. Belə ki, bölgənin Quba, Qusar və Xızın rayonları ərazisinə qar yağmağa başlayıb. Qarın hündürlüyü Qubanın Xınalıq və Qırız kəndlərində 14 sm, Qusarda daha dəqiq desək Ləzək kəndi ərazisinə 12 sm, Xızı rayonunun Altıağac qəsəbəsində isə 10 sm qar müşahidə edilmişdi. Havanın temperaturu Xınalıq kəndi ərazisində və ona ətraf kəndlərdə mənfi 8 dərəcəyə dək aşağı düşüb, digər dağlıq kəndlərdə də həmçinin mənfi 4, mənfi 5 dərəcəyə dək aşağı enmişdir. Və o ki, qaldı rayon mərkəzlərində, Quba, Qusar rayon mərkəzlərində dünəndən etibarən səhərə dək yağış yağır və indiki saatlarda səngisə də az yağıntı, belə deyək, yağış davam edir. Çaylarda isə suyun səviyyəsi artmışdı. Hidrometeoroloqların məlumatına görə yaxın saatlarda dağlıq ərazilərdə qarın yağması kəsiləcək və axşama doğru həmin ərazilərdə yenə də şaxta müşahidə ediləcək. Növbəti gündən isə artıq bizi belə deyək ki, buludlu hava gözləyir. Hazırda Xaçmaz rayonunu da qeyd etmək istəyirəm ki, həmin rayonda isə hazırda dumanlı hava müşahidə edilir. Bizdən hələlik bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm, Elnur. Buraxılışımızı digər xəbərlərlə davam etdiririk. Qaxdan bir ədəd Kalaşnikov markalı avtomat, həmin silaha məxsus sandıqca və 30 ədəd patron aşkar edilib. Daxili İşlər Nazirliyinin Şəki Regional Qrupunun keçirdiyi profilaktik tədbirlər nəticəsində Qax rayon sakinləri qanunsuz olaraq saxladıqları müxtəlif markalı 4 ov tüfəngini könüllü olaraq polisə təhvil veriblər. Bu istiqamətdə tədbirlər davam etdirilir.
Azəri Çıraq günəşli yataqlar blokundan bu vaxta dəyə 55 milyard kubmetr səmt qazı tutulub. Hasilatın pay bölgüsünə əsasən bu həcm tamamilə Azərbaycanın balansına verilib. Bu göstərici isə Şahdəniz qaz kondensant yataqlar blokundan çıxarılan mavi yanacağın 1/4-ünə bərabərdir. Azəri Çıraq günəşli yataqları blokunda yerləşən Çıraq platformasında istismara verilənlər indiyə dək 104 milyondan çox ton neft hasil edilib. İlin birinci yarısı üçün platformadan hasilat gündəlik orta hesabla 23 min barel olub. Ümumilikdə isə Azəri Çıraq günəşlinin istismara verildiyi 1997-ci ildən indiyə dək 581,9 milyon ton neft, 2006-cı ildə ilk qazın alındığı Şahdənizdən isə 43,8 milyon ton kondensat çıxarılıb. Qədim tikililəri milli arxitekturası ilə seçilən Şəkidə bundan sonra memarlar və dizaynerlər hazırlanacaq. AD Universiteti İtaliya-Azərbaycan Universiteti layihəsi çərçivəsində Milan Politexnik Universiteti ilə birgə Şəkidə dizayn və memarlıq fakültəsi açıb. Bu əlamətlər hadisə ilə bağlı indi təqdim edəcəyimiz sujetdən daha ətraflı biləcəksiniz. Bölgələrdə daha bir yeniliyə imza atıldı. Qədim Şəki şəhərində AD Universitetinin memarlıq filialının təməl qoyulması demək olar, lakin təməl qoyma necə? Yuxarı baş memarlıq qoruğun ərazisində 19-cu əsrin bu gözəl binasında AD Universitetinin və İtaliya Universitetinin bircə memarlıq fakültəsi fəaliyyətə başlayacaq. İlk olaraq layihə işləri həyata keçirilir. Bu qədim bina Zülfüqarovların malikanəsidir. Vaxtı ilə görkəmli Azərbaycan maarifçisi Firudin bəy Köçərlinin ömür gün yoldaşı Badisəba xanımın çalışdığı uşaq evi bu evdə fəaliyyət göstərib. Burada kimsəsiz uşaqlar tərbiyə alıblar. Bundan sonra isə bu qədim binanın divarları arasında memarlar hazırlanacaq. Çoxdan arzuladığımız bir proqramla bu Şəkiyə gəlmişik. Qazaq seminariyasını bərpa eləyəndən sonra orada tarix oldu bizim üçün. Tarixi bildik ki, Firudin Köçərlinin xanımı, Badisəba xanım məhz bu binada yetim uşaqlarına yiyəlik eləyib, müəllim olub, direktor olub. Ona görə dedik ki, bizim İtaliya-Azərbaycan Universiteti çərçivəsində arxitektura, memarlıq və dizayn fakültəsinin bir hissəsini burada yaradaq. Məhz abidələrin bərpası sayəsində yeni mütəxəssislər yetişdirək. Fakültənin açılış mərasimi AD Universitetinin rektoru Hafiz Paşayev, Elm və Təhsil Naziri Emin Əmrullayev və Mədəniyyət Naziri Adil Kərimin iştirakı ilə panel müzakirəsi ilə davam edib. Panel müzakirəsində çıxış edən AD Universitetinin rektoru Hafiz Paşayev bildirib ki, Şəkidə fakültənin açılması beynəlxalq əməkdaşlığın və Milan Politexnik Universiteti tərəfindən aparılan ətraflı ilkin araşdırmanın nəticəsidir. Fakültənin akademik proqramları şəhər quruculuğunun icma quruculuğu ilə bərabər səviyyədə olan əhəmiyyətini ön planda tutaraq, ölkədə memarlıq, şəhər salma və dizayn sahəsinə yeni baxış gətirəcək. AD Universitetinin Vaşinqton Mərkəzinin prezidenti Qalib Məmmədov və Milan Politexnik Universitetinin professoru Silvia Ferraris AD Universitetinin regionlaşma strategiyası və yeni dizayn və memarlıq fakültəsinin gələcək planları haqqında geniş təqdimatla çıxış etdilər. Biz AD Universiteti ilə əməkdaşlığımızı bir neçə istiqamətdə davam etdirəcəyik. Bildiyimə görə, AD Universiteti eyni zamanda Şəkidə özünün kampusunu inşa edəcək. Burada bir neçə ixtisas üzrə memarların, bərpaçıların hazırlanması kimi analoji proqramlar üzrə tədris prosesi həyata keçiriləcək. Bu proqramların həyata keçirilməsində biz də öz iştirakımızı təmin edəcəyik. Fakültənin akademik portfelinə memarlıq, şəhər salma, o cümlədən interyer, kommunikasiya, məhsul və landşaft dizaynları sahələrində bakalavr, magistr və sertifikat proqramları daxildir. İtaliyanın memarlığının konservasiyası və modernləşdirilmə sahəsində geniş təcrübəsindən bəhrələnən və AD Universitetinin tarixi binaları bərpa etmək və onları təhsil institutuna çevirmək missiyasını özündə birləşdirən fakültə, təhsil sahəsində miras dirçəlişinin çırağı və beynəlxalq əməkdaşlığın simvolu olacaq. Əli Səmədov, İbrahim Mustafayev, Kamil Eldaroğlu, Astıbə xəbər.
Hörmətli tamaşaçılar, son olarak qaynar xəttimizi diqqətinizə çatdıraq. 051 511 1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hələlik isə çatdıracağımız məlumatlar bu qədər. Hadisələrin inkişafını ASTV xəbərin növbəti buraxışlarından və sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik.